Əmisini bıçaqla qətlə yetirən Şahin Qədəşovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Hadisə 2022-ci il sentyabrın 29-unda Buzovna qəsəbəsində baş verib. Şahin Qədəşov yaşadığı evin yaxınlığında əmisi Valeh Qədəşova bıçaqla zərb endirərək onun həyatına son qoyub. Şahin Qədəşov bildirib ki, əmisi Valeh Qədəşov spirtli içki aldatıcısı olub, tüfeyli həyat tərzi keçirib. Son vaxtlar əmisi sərxoş vəziyyətdə yaşadığı evə gələrək onun və mərhum atasının ünvanına söyüş söyüb. Heç vaxt əmisinin təhqirlərinə cavab qaytarmayıb və bir böyük kimi həmişə onu yola verməyə çalışıb. Sentyabrın 28-ində axşam saatlarında valeh sərxoş halda onlara gəlib. Həmin vaxt arvadı və uşaqları yatıb. Ünvanına söyüşlər söyən və onu ölümlə hədələyən əmisinə narkoloji mərkəzdən təzə çıxmışsan, yenə spirtli içki içirsən, belə hərəkətlər etmə, kənddə hamı səndən danışır deyib valehi yola salsa da ayın 29-una keçən gecə o qayıdıb yenə nalayiq ifadələr işlətməyə başlayıb. Səbirli olub əmisini sakitləşdirməyə çalışsa da sonuncu atasının qəbrini söyüb. Artıq buna dözə bilməyib. Evə gedib mətbəx bıçağını götürüb. Bıçaqla valehin qarın nahiyəsinə bir dəfə zərbə vurub və evinə tərəf gedib. Əmisi Salihə zəng edib, valehi bıçaqladığını deyib. Onu öldürmüsən soruşan əmisinə, yox öldürməmişəm, qarından vurmuşam deyib. Evdə olanda zəng edən Salih valehin öldüyünü bildirib. Bir neçə saatdan sonra Şahin evdə polis əməkdaşları tərəfindən saxlanılıb. Törətdiyi cinayəti etiraf edərək əmisini öldürmə niyyətinin olmadığını qeyd edib. Məhkəmə iclasında Şahin Qədəşov ittiham üzrə özünü qismən təqsirli bilib. Zərər çəkmiş şəxsin hüquqi varisi bildirib ki, 4 uşağına görə təqsirləndirilən şəxsi bağışlayır. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Şahin Qədəşov 10 il müddətinə azadlıqdan məhrum olunub.